آهم چه خور سمایا بستردن الله الله آهم چه خور سمایا بستردن الله الله آیرل مشام نبختی اللردن الله الله اللردن آه آهم چه سمایا بستردن الله بستردن الله ayrılmışam اختی اللردن الله الله اللردن الله باغلی قالان اتاقدا göz yaşıdır anesim bir name çaş geleydi Ekber'den Allah Allah Ekber ahim sıhır semaya besterden Allah besterden ayrılmışam ölmüşam ne vakti ellerden Allah Allah ellerden Allah Allah pervane tek visali yarın otunda yanlam bayram günün de hatta haşi geme boyanlam boş evde aç Araç ver çok sesleyip dayanmam gelse eğer selamet tez başına dolan göz yümeyip Peygamber manzardan Allah Allah manzar Ahim çıxır semaya Bəsərdən Allah Allah Ayrılmış o nə vaxt Ellərdən Allah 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 Göz döyməyib Peyyəmbər Mənzərdən Allah Allah Qardaşımın Faradi salmış mani gözümlen ağlamla daş ürahlar bu ateşin sözünden gözdür mari zaman ma özümlən Ekber gəzən otaqlar rədd olmayır gözümlən